Bir bahalı bir nauşnik idi, qırılıb qulaqcıq. Bax, qıran da bu dedi bu səbəbkardır. Bir söz demirik. Deməli, bax, yəni bunun mahiyyəti bir şey deyil. Ümumiyyətlə buna görə uşağa heç biz Güldən ağır sözüm atan balası yaxşı eləmsən. Get birini də qır. Siz belə bir kley var yapışdıracaq, düzələcək ki belə. Mən nə idi? Buradan kleylə bunu yapışdırır. İskəndərin sözü olmasa şapışdıraq bunu bura. Aha, görə deyir, aha, yəni götür. Atan balası belə mızı mızı hərəkətlər eləmədə sən hə, yaxşı, sağ ol, tamam. Bir də gətirib ki, bunu bağla. Deməli, qurbağa kleydir, bax gördüyünüz kimi qurbağa kley. Teymur Store-da satışda var. Qiymətləri 1 manata. 1 manat 20 qəpiyə 1.70-ə. Yəni bax belə qiymətləri var. Moşlu bir şeydir. Bunu yapışdırdıq, yəni qopartmaq olmur. Yəni bunu Allah vurub ki, buna görə uşağa söz deyək. Lap bu yapışdı, yapışmadı. İndi mən prosta video çəkirəm deyə bunu mən belə şapışdıracağım İskəndər söz olmasın. Bu da hazır. Şapışdı. Gəl get kef elə. Hə, ona görə mən sənə bir dənə söz deyəcəm. Gəl, get kef elə.